Şəhid balam, igid balam mərd oğlum, vətən adlı dastan yazdın nər oğlum. Son günlər cəbhədə baş verənlərə hər bir azərbaycanlı kimi mədəniyyət və incəsənət nümayəndələri də laqeyd qalmır. Azərbaycan Bəstəkarlar İttifaqının üzvü, Gəncə Musiqi Kollecinin müəllimi Bəstəkar Məmməd Cəfərov cəbhədə erməni təxribatına qarşı laqeyli cavab verən Azərbaycan əsgərinə yeni kantata bəstəliyib. Nəsibə İsrafil qızının sözlərinə bəslənilən musiqi əsərində Azərbaycan övladlarının mərdliyindən, qorxmazlığından, vətənə, torpağa, bayrağa sadiqliyindən bəhs edilir. Mən bir bəstəkar kimi, mən bu hadisələrə bir vətəndaş kimi bir gənə qala bilməzdim, xalqımızın hər birinin övladı kimi. Çünki ölən, buruşan əskərlər bizim övladlarımızdır. Şəhid sözü əbədi sözdür. Bizim o şəhidlərimiz bir daha sübut edir ki, Azərbaycan xalqı qəhrəman xalqdır. Azərbaycan xalqına qalib gəlmək sözü fikri, yanlış fikirdir. Onlar bunları bir dəfəlik anlamalıdırlar. Və mən həmişə fikirləşirəm, şəhid sözü xalq sözüdür. Şəhid hissi xalq hissidir. Qısa zaman ərzində ərsəyə gələn əsərdə Gəncə Musiqi Kollecinin və Gəncə Dövlət Filarmoniyasının solistləri öz köməkçiliklərini əsirgəməyiblər. Və bir Azərbaycanlı millətini, vətənini, xalqını sevən bir gənc kimi, ifaçı kimi mən özümə borc bildim ki, bu günləri Momit müəllimin yanında durmalıyam, arxasında durmalıyam və həmçində mənim müəllim yoldaşlarım, bizim tələbələrimiz və şəxsən bunların içində mənim tələbələrim də var idi. Və buna görə çox şadam, biz qərar aldıq ki, Momit müəllimə kömək olaq pandemiya dövründə ara məsafəsi saxlamaqla və inşallah ki, öhdəsindən hər nə qədər gələ bildiksə, yəqin bunları siz deyə bilərsiniz. Kantatanın gələcəkdə Azərbaycan Dövlət Simfonik Orkestri tərəfindən Azərbaycan Dövlət Filarmoniyasında ifa olunması nəzərdə tutulur.